Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı Peyğəmbərimiz sallallahu aleyhi ve sellem onun əhl-i beyti əsabından üzərinə olsun. Uca Allah Teala bizi, ailəmizi, övladlarımızı qorusun. Baxın, La ilahe illallah. La ilahe illallah nə deməkdir? Şəcərat-ı səadə. Xoşbəxtlik ağacıdır, deyir. Yəni, La ilahe illallah sözünü insan bilmədən, onu əməl etmədən xoşbəxt ola bilməz. Həm bu dünyada, həm də ahirətdə. Bu dünyada mal mülkü ola bilər, amma heç zaman xoşbəxtlik qəlbində olmayacaq. İnsan var, mal mülkü var, hər şey var, Allah şərik qoşur, heç zaman rahat deyil. Bir gün qəbirdə, bir gün falçıların yanında, cadukarların yanında. La ilahe nə deməkdir? Allahdan başqa ibadət, haqq məbud yoxdur. La ilahe illallah. Həmçinin deyir, la ilahe kəlməsi nədir? Şəcərat-ı səadə, xoşbəxtlik ağacı. Bəs o xoşbəxtlik ağacının gövdəsi nədir? Təsdiq. Təsdiq eləmək. Yəni, sidq ürəyinə bu kəlməni demək, şəkk etməmək və buna nə eləmək? İnanmaq. Bəs bu ağacın suyu nədir? İxlas. Nə deməkdir ixlas? Yəni, ibadət yalnız Allah üçün edilməlidir. Əgər sən Allahdan başqasından kömək istəyirsənsə, Allahdan başqasını edirsənsə, ixlas olmadı axı. İxlas nə deməkdir? İbadətlər yalnız Allah üçün edilməlidir. Bəs bu ağacın gövdələri nədir? Salih əməllər. Subhanallah. La ilahe illallah. Nə gözəl bir nədir? Fayda. Yəni, baxın, bu qədər nədir? Önəmlidir. La ilah kəlməsi. Yəni, bütün bunlar olmasa, ağacın gövdəsinə baxılmasa, ağaca su verilməsə, ağac, bir ağac yaşaya bilərmi? Quruyar. Həmçin, la ilah kəlməsi də belədir. La ilah kəlməsini deyirsən, amma şirkdən uzaq düşürsən, sidq ürəyinə bu kəlməni deyirsən, yaxşı əməllər edirsən, ibadətlər yalnız Allah üçün edirsən, Allaha şərik qoşmaqdan uzaq düşürsən, ancaq Allah ibadət edirsən ki, nədir? La ilahe kəlməsi doğru olsun. Subhan. Nə gözəl bir bənzətmə. Uca Allah Teala bizləri hər zaman təvhid üzərində müvəffəq eləsin. Uca Allah dualarımızı qəbul eləsin. Bizləri hər zaman sıxıntılardan qorusun. Amin.